Ermənistan-Azərbaycanla müharibə zamanı İskəndər raketindən istifadə edib, lakin raket partlamayıb. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan erməni kütləvi informasiya vasitələrinə müsahibəsində deyib. Nikol Paşinyan sabiq prezident Serj Sarkisyana cavabında bildirib. Stat. İskəndər raketinin niyə partlamadığı və ya niyə, məsələn, 10%-nin partladığı barədə sual versin. Statın sonu. Başnazir həmçinin Sarkisyanın məxməri inqilabdan sonra silahların alınması proqramında dəyişikliklər edildiyi barədə sözlərini də təksib edib. Sarkisyanın hakimiyyəti Paşinyana deyil, Karen Karapetyana verildiyinə dair açıqlamasını şərh edən Paşinyan bildirib. Stat. Bu, rədd edilmiş necə kiməsə hakimiyyəti verib və ya verməyə bilərdi? Statın sonu.